Mingəçevirdə keçirilən fəal ol deviz altında əhalinin bütün təbəqələr arasında bədən tərbiyəsi və idmanı təbliğ edən Avropa İdman Həftəsini yekun vurulub. Həftə ərzində voleybol, basketbol, futbol, stol üstü tenis, vətənin müdafiəsinə hazıram çox növçülü, avar çəkmə kimi idman növləri üzrə yarışlar keçirilib. Yarışda 15 şəhər və rayondan 5 yaşdan 70 yaşa kimi 1300 nəfər iştirak edib. İştirakçılara rəmzi hədiyyələr təqdim olunub. Həftənin yekunu olaraq flash mob təşkil olunub. Artıq neçə ildir ki, pandemiya dövrünü yaşayırıq, yəni insanlarda pasiflik əmələ gəlir və sağ olsun dövlətimiz də icazı verdi ki, yəni bu insanların pasif olmaması üçün belə tədbirləri biz düzənləyək və gənclərimiz, insanlarımız biraz hərəkətli olsun.